Ötən əsrin 70-90-cı illərində Azərbaycan musiqi ifaçılığı sənətində parlaq səhifələr qoymuş, milyonlarla tamaşaçı, dinləyici məhəbbəti qazanmış gözəl müğənnimiz Hüseyin Ağa Hadıyev 1946-cı il noyabr ayının 19-unda Bakı şəhərində məşhur Dağlı məhəlləsində dünyaya göz açmışdır. Elə bir məhəllədə ki, dahi dramaturq Cəfər Cabbarlı, ölməz şair Mikail Müşfiq, yazıcı dramaturq Seyfəddin Dağlı, xalq şairi Cabir Novruz, Aydın Qaradağlı və s. yaşayıb yaratmışlar. Hüseyin Ağa həm yaşıdlarından sənətə, musiqiyə daha çox bağlılığı, vurğunluğu ilə fərqlənirdi. Məktəbə gedərkən, oradan evə dönərkən, doğma məhəllənin küçələrini mahnı oxuya-oxuya dolaşardı. Elə həmin məhəllədə yaşayıb yaradan Siri xalq artisti Zeynəb Xanlarovanın sənətinə vurğunluq, sonralar onu Mədəniyyət və İncəsənət Universitetinin Mədəni Maarif Fakültəsinə gətirdi. İstedadlı müğənni 1972-ci ildə universitetin fəqlənmə diplomu ilə bitirib sənətə bəsiqə aldı. Hələ tələbə ikən musiqi aləminə başvurdu, müğənni kimi fəaliyyət göstərdi. 70-ci illərdə estradada yeni bir nəfəs, yeni bir sima parladı. Hüseyin Ağa Hadıyev sənətə qədəm qoyduğu ilk gündən sevildi, böyük populyarlıq qazandı. 1970-ci ildə Dan Ulduzu İnstrumental Ansamblının rəhbəri Gülarə Əliyeva onu ansambla dəvət etdi. O gündən Hüseyin Ağa Hadıyev həmin ansamblın aparıcı solisti kimi daha çox tanınmağa başladı. El şənlikləri, konsertlər onsuz keçmirdi. Hüseyin Ağa Hadıyev Dan Ulduzu İnstrumental Ansamblı ilə tez-tez xarici səfərlərdə qastrollarda oldu. Əlcəzair, Bolqarıstan, Hindistan, İsveçrə və s. də Azərbaycan Respublikasını layiqincə təmsil etdi. Öz həlim, gözəl səsi ilə tamaşaçıları heyran qoydu. Mənim dünyam, bu gecə, nərgizim, gecələr bulaq başı, ay köçəri quşlar, bir xumar baxışla Azərbaycan və s. mahnıları pərəstişkarları tərəfindən sevildi, dillər əzbərinə çevrildi. Hüseyin Ağa Hadıyev şöhrətin zirvəsinə doğru yüksək templə addımlamağa başlarkən, qəflətən güçar olduğu ağır xəstəlik, ardınca da vaxtsız ölüm onu bu yolda yarı qoydu. O, 1994-cü ildə 48 yaşında dünyaya vida etdi. Ömrünü, həyatını, Azərbaycan musiqisinin, incəsənətinin inkişafına həsr edən Hüseyin Ağa Hadıyevin adı, onu sevənlərin qəlbində daim yaşayacaqdır.